Rusiya Azərbaycanla aviaəlaqəni bərpa edir. Redaktor Nöqtazın məlumatına görə bu barədə Rusiyanın baş naziri müvafiq qərar imzalayıb. Qeyd olunur ki, ölkələr arasında uçuşlar fevralın 15-dən etibarən bərpa olunacaq. Sabiq nazir Səlim Müslümov həbs edilib. Redaktor Nöqtaz xəbər verir ki, keçmiş məmur hüquq mühafizə orqanları tərəfindən korrupsiya faktlarının araşdırılması ilə bağlı saxlanılıb. Qeyd edək ki, Səlim Müslümov Dövlət Sosial Müdafiə Fondu sədri, daha sonra isə Əmək və Əhalinin Sosial Müdafiə Naziri vəzifəsində çalışıb. Xatırladaq ki, 2018-ci ildə Prezident İlham Əliyevin imzaladığı müvafiq sərəncama əsasən o vəzifəsindən azad edilib. Həbs xəbərini Müslümovun yaxınları unikal.org-a təsdiqləyiblər. Xocalı, Xankəndi, Xocavənd və Ağdərəyə geri dönüşün əsas yolu oranın demografik strukturunu Azərbaycanın lehinə dəyişməkdir. Pravda Nöqtaz xəbər verir ki, bu sözləri Türkiyəli hərbi və təhlükəsizlik üzrə ekspert Abdullah Ağar deyib. Onun sözlərinə görə bu həm də erməni təxribatlarının qarşısını almağa yardımcı olacaq. Vaxtilə savaş zamanı bu bölgələrdən qaçqın və köçkün olaraq çıxan azərbaycanlı qardaşlarımızın yeni doğulan nəsillə birlikdə dövlətin dəstəkləyici siyasəti çərçivəsində oraya girib dönməsini tezləşdirmək lazımdır. Bu, ermənilərin hazırda oynadığı bütün oyunları da son qoyacaq, deyə ekspert bildirib. Artıq məlum olduğu kimi yanvarın 30-unda Ağdamın işğaldan azad olunmuş Mərzili kəndi yaxınlığında Türkiyə-Rusiya birgə monitoring mərkəzinin açılışı olub. Monitoring mərkəzinin Türkiyədən olan şəxsi heyətinə General-Mayor Abdullah Katırcı, Rusiyadan olan şəxsi heyətə isə General-Mayor Viktor Fedorenko rəhbərliyə edir. Pravda Nöqtaz General-Mayor Viktor Fedorenko'nun tərcüməyi halı keçdiyi hərbi xidmətlə bağlı əldə edə bildiyi məlumatları təqdim edir. Bildirək ki, General-Mayor Fedorenko ilə bağlı açıq mənbələrdə məlumat çox azdır. Onun xidməti fəaliyyətinin əsas hissəsi Rusiya Federasiyası Silahlı Qüvvələrinin 4 hərbi idarəsindən biri olan qərargahı Rostov-Don şəhərində diskalasiya olunmuş Cənub hərbi dairəsi ilə bağlıdır. Fedorenko 2011-ci ilin martında polkovnik rütbəsində olarkən Rusiya prezidenti Dmitri Medvedevin sərəncamı ilə Cənub hərbi dairəsinin radioelektron mübarizə xidmətinin rəisi təyin olunub. Sonra isə eyni vaxtda Cənub hərbi dairəsinin qərargah rəisinin müavini vəzifəsinə icra etməyə başlayıb. Fedorenko xidmət rəisi vəzifəsini düz 10 il tutub. Keçmiş nazir Səlim Müslümovun həbs xəbəri diqqəti Fövqəladə Hallar naziri Kəmaləddin Heydarova yönəldib. Yeni Sabah Nöqtaz xəbər verir ki, Səlim Müslümovun həbsi barədə məlumat bugün səhər saatlarında yayılıb, amma artıq ölkə mediasının əhəmiyyətli hissəsi məlumatı tıraşlayıb. Keçmiş nazirin həbsi barədə xəbərin Kəmaləddin Heydarovun prezident səviyyəsində tənqidindən sonraya təsadüf etməsi bu iki olay arasında əlaqənin olması barədə ehtimallara yol açıb. Belə ki, Səlim Müslümov Fövqəladə Hallar Nazirinə yaxın şəxs sayılır. Onun kariyerə yüksəlişində Kəmaləddin Heydarovun mühüm rol oynadığı deyilir. 2000-ci ildə Maliyyə Nazirliyində İdarə Rəisi vəzifəsində çalışan Səlim Müslümov həmin vaxt Azərbaycan Əmanət Bankından milyonlarla pulun yoxa çıxması səbəbi ilə həbs edilib. Onunla birgə sözü gedən bankın Səbai filialının rəhbəri Bəşər Hacıyev də dəmir barmaqlıqlar arasına salınıb. Bəşər Hacıyev uzun müddətli həbs həyatı yaşasa da Səlim Müslümov 6 aydan sonra azadlığa buraxılıb. Məlumatlara görə onun azadlığa çıxması Dövlət Sosial Müdafiə Fondunun sədri, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri təyin olunması Kəmaləddin Heydarovun dəstəyi ilə baş tutub. Bu baxımdan Səlim Müslümovun həbsi xəbəri Fövqəladə Hallar Nazirliyinin karyerasını şübhə altına alır. Bu həbs Kəmaləddin Heydarovla vidalaşmağın tərkib hissəsi ola bilər. Fevralın 1-dən etibarən hazırlıq kurslarının fəaliyyətinə sosial məsafəni gözləmək şərti ilə icazə verilib. Dünənki hesabata bir şagird 4 işçinin koronavirusa yoluxduğu açıqlandı. Ölkə üzrə təqribən 400-500 minə yaxın şagirdin əyani təhsilə başladığını nəzərə alsaq, bu elə də ciddi rəqəm deyil. Bu sözləri Yeni Sabah Nöqtaza açıqlamasında təhsil eksperti Elşən Qafarov deyib. O bildirib ki, hazır ki vəziyyət normal olsa da, onlayn təhsilin yenidən tətbiqi gözlənilir. Məsələ təbii ki, həm Təhsil Nazirliyinin, həm təbibin, həm də digər qurumların nəzarətindədir. Əgər yoluxma sayı artarsa, operativ qərargah yenidən tədrisin dayanması ilə bağlı qərar verər. Amma hazırki vəziyyətdə buna ehtiyac yoxdur. Hər şey hadisələrin gedişindən asılıdır. Əslində tədrisin dayandırılması ümumiyyətlə hər şey gözlənilir.
Korrupsiya və rüşvətxorluq iki tərəfli olur. Rüşvəti verməsən alan kimdir ki? Pravda.az-ın xəbərinə görə bunu Milli Məclisin deputatı Siyavuş Novruzov deyib. Siyavuş Novruzov bildirib ki, korrupsiya və rüşvətxorluğun kökləri qədim dövrlərə gedib çıxır. Sosial təminat sahəsində korrupsiya olub. Xatırlayırsınızsa, Məhəmməd Füzuliyə 9 axçalıq prezident təqaüdü təyin edilmişdi. Ala bilmədi. Şikayətə getsə də ala bilməyib. Deyir, salam verdim, rüşvət deyildir deyə almadılar. Yəni bu bütün dövrlərdə olub. Türkiye'nin Daxili İşlər Naziri Süleyman Soylu Haber Global ekranlarında yayımlanan Sadəcə Danışdım verilişində qonaq olub. Milli.az.unikal.org'a istinadən bildirir ki, gündəmdəki bir çox mövzuda qiymətləndirmə aparan Soylu diqqət çəkici açıqlamalar verib. Belə ki, aparıcının Prezident Erdoğan siyasətdən çıxdıqda nə edəcəksiniz sualına Tayyip Erdoğan siyasətdən getdiyi andan itibarən mən də siyasətdə olmayacağım, Soylu cavab verib. Ermənistan mətbuatı bu ölkənin Müdafiə Nazirliyində yanvarın 28-də Baş nazir Nikol Paşinyanın iştirakı ilə baş tutmuş və az qala əlbəyaxa davaya çevriləcək görüş haqda yazıb. Bildirilir ki, həmin gün Ermənistan məğlub ordunun yaradılmasının il dönümü edib və Baş nazir Paşinyan da bu münasibətlə ordunun yüksək komandan heyəti ilə görüşmək üçün Müdafiə Nazirliyinə yollanıb. Axar.az xəbər verir ki, bu barədə Qrafaraq qəzeti yazıb. Qeyd olunur ki, Müdafiə Nazirliyindəki mənbələr həmin görüşün heç daha mar keçmədiyindən danışır. Belə ki, toplantının əsas hissəsi başa çatandan sonra məhdud çərçivədə generalların iştirakı ilə nazirliyin rəhbərliyindən birinin kabinetində ayrıca toplantı olub. Orada Paşinyan yüksək zabit heyətini müharibədəki məğlubiyyətə görə ittiham edib. Bu da baş qərargah rəisi Onik Qasparyanı bərk qəzəbləndirib. Qasparyan söyüş söyüb, qapını çırpıb və otaqdan çıxıb. Onun ardınca adamlar çıxıblar, yola gətiriblər və geri qaytarıblar. Bu vaxt Müdafiə Naziri və Qaşaq Artunyan çıxış etməyə başlayıb. Paşinyana nümayiş etdirməyə çalışıb ki, situasiyaya nəzarət edir. Artunyan hədələyərək deyib ki, bu cür addımlar atanları cəzalandıracaq. Lakin bu zaman toplantıda iştirak edən yüksək rütbəli zabitlər dərhal ona yerlərində müdaxilə ediblər. Başa salıblar ki, səsini kəsib yerində otursun. Heç nəyi həll etmir. Söhbət o dərəcədə kəskinləşib ki, Nikol Paşinyan barışdırıcı rolunu üzərinə götürüb özünün qızışdırdığı münaqişəni yatırmağa və yoluna qoymağa çalışıb. Əlbəttə Paşinyan baş verənləri udmayıb insidentdən dərhal sonra Müdafiə Nazirliyinin rəhbərliyinə qarşı cinayət işinin qaldırılmasını tapşırıb. Birinci iş silah alınması üzrə başladılıb və həmin iş üzrə qalmaqalı silah alverçisi David Qatsyan istintaqa cəlb olunub. Amma tezliklə nazirliyin digər yüksək vəzifəli şəxslərinin barəsində də cinayət işinin qaldırılması gözlənilir.